Yüksək sürət ağır qəzaya səbəb olub. Hadisə paytaxtda qeydə alınıb. Zərbədən 30 metrə yaxın məsafədə göydə uçan avtomobil yerə tərsinə düşüb. Hadisə yerində əməkdaşımız Pərviz Məsməliyev olub. Bakının Yasamar rayonunda ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Nəriman Nərimanov heykəlinin yaxınlığında qeydə alınıb. Belə ki, Mercedes markalı minik avtomobili ilə yüksək sürətlə Nəriman Nərimanov prospektində hərəkətdə olan sürücü sükana nəzarəti itirib. Bu zaman avtomobil yol kənarındakı beton maneəyə dəyib. Bundan sonra təxminən 30 metr məsafədə uçaraq yerə tərsinə düşüb. Hadisə nəticəsində avtomobil deformasiyaya uğrayıb. Ağır bədən xəsarətləri alan sürücü əraziyə çağırılan təcili yardım avtomobili ilə xəstəxanaya çatdırılıb. Əməliyyat olunan yaralı xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib. Hadisə yerinə Yasamal rayon polis idarəsinin əməkdaşları cəlb olunub. Faktla bağlı araşdırma aparılır.